Yavaş yavaş sevdim seni. Ben sana aşpaz sana paltar ütürürsen. He ustalar, ne hazırlayacaksınız? Bugün biz demir ağacdan mebel hazırlayacağız. Ben bugünleri balık sebzesi pişireceğim plovna. Ulan ama neçə gündür bunu məşq edirəm. Öz aramızdır. Bəs musiqili qonağımız kimdir? Görürəm ki, heç salamında yox. Bilirəm ki, mən ərəmində yox. Kartof qızartmışam, nə qızartmışam? Boya vurmuşam buna. Hə, boyamışam da. Demədin ki, kartof qızart. Gel, gel, gizlə, gel, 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 gel. Sponsorlar, ofçular, ət və ət məhsulları, yurt marketlər şəbəkəsi və milli dadla başları. Biş düş, bazar günü, saat 13-də, Xəzərdə.